Saur və Qunar cütlüyü haqqında ətraflı məlumat. Bu kimi məlumatlar üçün kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Saur Lətif oğlu Baxşəliyev 26 fevral 1981-ci ildə Şuşa şəhərində Ziyalı ailəsində anadan olub. 1986-cı ildə Üzər Hacbəyov adına Şuşa şəhər 1-ci orta məktəbinin 5-ci sinfinə gedib 1992-ci ildə məlum Qarabağ hadisələri ilə əlaqədar Şuşa şəhərindən məcburi köçkün kimi Tərtər rayonunun Azad Qaraqoyunlu kəndində məskunlaşıb. 1992-ci ildə Azad Qaraqoyunlu kənd orta məktəbində təhsilini davam etdirib. Daha sonra isə ailəsi ilə birlikdə Bərdə rayonuna köçüb. 1995-98-ci illərdə Bərdə rayon 4 saylı orta məktəbində təhsil alıb. 1998-ci ildə orta məktəbi əla qiymətlərlə bitirib Va test üsulu ilə Azərbaycan Beynəlxalq Universitetinin Jurnalistika fakültəsinə qəbul olunub. Elə həmin ildən etibarən məqalə, hekayə, öçrkləri, mədəni-maarifiyönlümlü yazıları milli mətbuatımızın salib seçilən qəzet və jurnallarında dərc olunmağa başlayıb. Tanınmış tələbəci 2012-ci il oktyobrun 26-sında həmkarı Azad Azərbaycan Müstəqil Teliradio Kampaniyasının aparıcısı və redaktoru Günay Şamo qızı qayındərliyi ilə ailəyatı qurub. Cütlüyün 2013-cü il avqustun 3-ündə Dilavər adlı qız övladı dünyaya gəlib. 25 noyabr 2020-ci ildə isə oğul övladları dünyaya gəlib. Aparıcı Zaur Baxşalıyev ilə həyat yoldaşı Günay arasında maraqlı dialoq yaşanıb. Sevilən cütlük münasibətlərindən danışıb. Zaur Günayə 20 yaşın olanda dedim ki, bizimkilər səy elçi gəlmək istəyir. Sən də dedin ki, mən hələ bu haqqda fikirləşməmişəm. O vaxt qardaşım deyə deyə aləmi qatmışdın bir-birinə. O vaxt mənə hə desəydin, artıq 12 il idi ki, evli idik. Günay isə cavabında qismətdir. Qismətdən artıq yemək olmur. 6 il qabaq sənə razılıq versəydim, bəlkə də boşanırdıq. 2002-ci ildən Azad Azərbaycan Müstəqil Teleradio kompaniyasının apardıcısı və layihə rəhbəridir. Ömrün səhifələri, yağ kimi yeri var, bizim səhər, xalq ulduzu, onun yarısı, bəxtəvər, tanıdım səni, məni yarımdan soruş, bu stil mənim, ümid var, öz aramızda, Fort Bayard kimi mədəni, maarif, sosial analitik şou xarakterli, populyar reytinqli verişlərin müəllifi və apardıcısı olur. Hazırda Zəhirla Günaydın musikli əyləncəli proqramlarına aparıcılıq edir. Azərbaycan Respublikasının televiziya və radio işçilərinə fəxri adların verilməsi haqqında Azərbaycan Respublikası prezidenti cənab İlham Əliyevin 7ci -si, 11-ci ay 2016-cı il sərəncamı ilə əməkdar mədəniyyət işçisi fəxri adına layiq görülüb. 1998-ci ildə jurnalistik fəaliyyətinə başlayıb. 1998-2002-ci illərdə Azərbaycan jurnalı Azərbaycan Respublikası Ədalət 525-ci qəzet, ədəbət və digər dövrü mətbuat orqanları ilə sıx əməkdaşlıq edir. 2002-ci ildə Azad Azərbaycan müstəqil teleradio kompaniyasında mühbir kimi işə başlayıb. 2002-ci ildə Azərbaycanın tanınmış siyasətçiləri, görkəmli ictimai-siyasi xadimləri, iş adamlarının həyatından bəhs edən ömrün səhifələri verilişində apardıcılıq edib. 2006-2019 illərdə Yağ kimi musiqili əyləncəli mətbəx şousunun layihə rəhbəri və aparıcısı olub. 2003-cü ildə Bizim səhər musiqili əyləncəli verilişində yeri var rubrikası yaradıb. 2002-2008-ci illərdə Bizim səhər verilişinin layihə rəhbəri və aparıcısı kimi fəaliyyət göstərib. 2007-2010-cu illərdə Xalq ulduzu musiqi yarışmasını aparıcılıq edib. 2009 2010-ci illərdə ölkənin ən rəddətli onu yarsı övləmə proqramının layihə rəhbəri olub.